Qış fəslinin bəlkə də ən böyük qayğısı mənzilləri isitməkdir. Müasir zamanda bunun müxtəlif üsulları olsa da, badamdar sakinlərə hələ də keçmiş yollara əl atır. Mavi yanacağın olmaması onları odundan istifadəyə məcbur edir. Evdə uşaqları bilmirsən, nəyini isidəsən, necə yola salasan. Çay, su mümkündür qızdırmaq. Çox çətindir. Deyirik, odun peçi qoyaq. Bura meşə yox, bir şey yox. Odun kubuda, taxtanın kubuda 350 manat. Nalıq yandıraq. Mənzilini odunla isitmək məcburiyyətində qalan Ramiz Ağayev hansısa ucqar kənddə yox, şəhərin mərkəzində, Səbail rayonu, Badamdar qəsəbəsi 3-cü masivdə yaşayır. Deyir, illərdir ki, mavi yanacaq sarıdan əziyyət çəkirlər. Qış ayları gələndə vəziyyət daha da dözülməz olur. Hətta bəzi mənzil sahibləri qazsızlıq səbəbindən kirayədə yaşayırlar. İndi bu soyuq qış ayında biz yenə məcburuq ki, öz evimizi, eşiyimizi ataq, ya da odun peçi quraq, odun peçi yandıraq. İndi hansı dövrdür ki, odun peçi yandırasan? Necə yaşayaq biz qazsız? Mən əlimdə birinci qrup evdə paraliz xəstə var, özümün ayağım əməliyyat olunub, mən 60 yaşım var mən. Mən hara gedə bilərəm indi bu vəziyyətlə? Qəsəbə sakinlərinin digər problemi yollarının kələkötür, asfaltsız olmasıdır. Deyirlər, elə ki qış gəldi, göydən bir damcı yağış düşdü, yollar daha da keçilməz olur. Bütün küçələrimiz bərbat gündədir, yollar ümumiyyətlə yaramır. Yəni, kələkötür və yağış yağanda vaxşı əlverişsizdir. Məsələ ilə bağlı müvafiq qurumlara müraciət etdik. Azərqaz İstehsalat Birliyindən bildirdilər ki, sözgədən ünvanın qazlaşdırılması gündəmdədir. İşlər mərhələli şəkildə həyata keçirildiyindən növbə Badamdar qəsəbəsi 3-cü massivə çatanda həmin ünvan da qazlaşdırılacaq. Amma nə vaxt bunu Azərqaz İstehsal Birliyinin özündə də bilmirlər. Qurumdan onu da dedilər ki, əgər sakinlər mərhələli prinsipini gözləmək istəmirlərsə, o zaman xüsusi lisenziyası olan pudratçı şirkətə müraciət edərək qazlaşdırma öz vəsaitləri hesabına həyata keçirə bilərlər. Yol məsələsinə gəldikdə isə Səbail rayon icra hakimiyyətindən bildirildi ki, növbəti il sözgədən ünvana yeni asfalt örtüyü çəkiləcək. Deməli, sakinlərin yol probleminin yoluna qoyulacağı tarix bəlli oldu. Qaldı evlərin mavi yanacaqla təmin olunması. Hürü Əliyeva, İlqar Abdullayev, İTV Xəbər.